Verilişe bakanda hele bil ki bir 20 yaşlı bir kız gördüm. O her zaman sanki galiba. O başka bir söhbetti. Ben 20 yaşlı diyorum. Evvela 25 yaş bayağı gösterdi. Bayağı diyelim ki size hanım, indi adım demirəm, biz intisarda olsun. Diyelim hanım diyebilirim, hele bilir benden yaşta bağlayacağız da. Gülür değil, onda başka cürədindən de. Dedim, yok hele diyebilirim. Onda biz hal-hazırda ona bir alo diye. Kazımova Aygün. Aygün. Necəsiniz? Necə olacağım? Canlarıma bakıram, doğmalarıma bakıram, əzizlərimə bakıram. Mən necə ola biləcəm? Canım Cavid, gül çiçək, Afurikam mənim, Perikoşam mənim. Ondan sonra mənim, nə bilmək, doğma kanalımda. Ondan sonra Elvin, canım necəsən? Nurlan, necəsin? Salar. Hamınız necəsiz? Yaxşı. Yaxşı. Hamını rəhsən salamlayıram. Nikoruşka deyəcəyim, o da çıxır. Axşamınız xeyir Aygün xanım. Yəni əslində Tolikın dediyi bu kəlmələr, yəni biz televiziya işçilərinə tam yəni yad bir kəlmələr deyil. Yəni biz bilirik ki Aygün Kazımova heç vaxtı heç bir yəni istər təzə çıxan müğənni olsun, istər artıq sözünü demiş müğənni olsun, hər zaman öz dəstəyini göstərir, əsirgəmir. Elə ona görə də siz Diva Aygün Kazımovasız. Öpürəm sizi. İllər öncə Aygün Kazımova və Elvin Abdullayev bir səhnədə idilər ATV kanalında. Hər səhər oyanırdılar, yuxularına haram qatıb gəlirdilər. Yəqin ki, Elvini dəstəkləməyə zəng eləmişsiniz. Sağlar, mən əslində bu zəngim... Sizin için çok darıxmıştım. İledim Atiyarov birincisi sizin layihəvizi ürəkdən təbrik edirəm. Siz bir üçlük olarak müsiflər masası arkasında gözəl görsənirsiniz. Ondan sonra orada iştirak edən bütün iştirakçılara uğurlar arzu edirəm. Onlara necə deyərlər, belə nə bilməyim vallahi. Onları elə gözəl başa düşürəm ki, özüm də müğənni olduğuma görə. Sonra buradan Nurlan'a uğurlar arz edirəm. Nurlan bu yaxınlarda mənim kızımla yeni il proqramında gözəl bir duet ifa etdilər. Çox, mən Nurlan'ı özüm üçün, belə deyim də, Nurlan'ı o zaman tanıdım. Yəni mən bir sənətçi kimi onun səs imkanlarını dinlədim. Çox da yaxşı görünürdülər İlqarə ilə səhnədə. Gözəl də mahnı seçmişdilər. Elvin də mənim bilirsiniz ki, yaradıcılığımın hansısa bir hissəsini zəbt etmiş bir gənc. Canım mənim Elvindir. Hər ikimiz bərabər hər səhər bəli ən baxımlı kanaldan sevənlərimizə xeyir ola söyləyirdik vaxtıkən. Mən təbii ki Elvinə də dəstəyəm. Mən zəng etmişəm ki burada hal-hazırda yarışan heç kimə heç kimdən ayırmaq istəmirəm. Elvinə də uğurlar arzu edirəm, Nurlana da arzu edirəm. Orada oturan bütün iştirakçıları Gülayı gördüm, İlahəni gördüm, uşaqları gördüm. Bəli, hamımıza uğurlar arz edirəm. Canlar, Ayşeli gördüm, bəli. Ondan sonra Bayda da var, yadımdan çıxadı. Orxanı görürəm, bəli. Hamımıza uğurlar arz edirəm. Ki mən gülsə qoy, o haqqına o qalib gəlsin. Onu söyləmək istəyirəm. Təşəkkür edirik. Təşəkkür edirik. Minnətdarıq sizə. Sağ olun canlar. Və tezliklə öz aramızda da görək sizi. Yəni ki, artıq şəkildə çəkdirə bilək yeni bir imici ilə. Çox özür istəyirəm. Buyur. İstifadə edib, xalq qarşısımıza Aygün xanıma təşəkkür edirəm ki, o səmərəli vaxtını ayırdı və bizə efirə bağlandı. Və çox xoş oldu onun dilindən. Həm mənim üçün, həm təbii ki, digər sənətçi dostlarım üçün onun dilindən xoş sözlər eşitmək. Təşəkkür edirəm. Həmişə var olası və səhnəmizdə həmişə olasınız. Çox sağ olun. Yalanlardan yoruldum ah sonumu bilemem annem annem çok yalnızım sana gel diyemem yalanlardan yoruldum.
kövrətdin. Mən anamdan artıq neçə aydır ki ayrıyam. Amma görürsən çox də ki, kövrətdin. Mən gedirəm, hərdən gedirəm yanına görürəm, amma doğrudan da mənə yəni hər ana mahnısı o qədər kövrətməz ki, amma kövrətdin. Bravo. Yaxşı notlara keçək. Mən əzablar içində sən özün məndən betər. Sən özündən heç kəsi sevmədin mənim qədər. Mən əzablar içində sən özün məndən betər. Sən özündən heç kəsi sevmədin mənim. Bravo. Doğrudan da Elvin'in repertuarında ən uğurlu və mənim şəxsən ən çox sevdiyim mahnılardan biridir. Bəli. 52% ilə Təhməzlidir. Hər ikinizə təşəkkürümü bildirirəm, təbrik edirəm. Bu həftəlik isə bu qədər deyirik. Növbəti verilişdə görüşəcəyik. Gecəniz xeyrə qalsın.